Aşıq Hüseyin Şəmkirli o xoşbəxt sənətkarlardandır ki, zaman axdıqca, surlar durulduqca, sazın sarı simi könlümüzə toxunduqca, dirilən, durulan söz xəzinəsilə ruhumuzu işıqlandırır, yada düşür, xatırlanır. Aşıq Hüseyin Şəmkirli 19-cu əsrin əvvəllərində 1811-ci ildə Şəmkir rayonunun Qapanlı kəndində anadan olub. Sonra ailəsi Qaracəmirli kəndinə köçüb. Hüseyn ömrünün son gününə kimi o kənddə yaşayır. Atası Qurban kişi oğlunu Alabaşlı kəndində yaşayan məhşur dəmirçi Kəblə Bağırın yanına gətirərək ona şəhərt verir. Kəblə Bağır adi dəmirçi deyildi. Mükəmməl mədrəsə təhsili almış, ərəb-fars dillərini öyrənmiş, dövrünün göz açıb, savadlı, yeni fikirli adamlarından biridir. Dəmirçilik sənətlə yanaşı, saz çalar, şiir qoşar, məzlum təxəllüsülə qoşmalar yazardı. 19-cu əsrin mənzərəsində Aşıq Hüseyin Şəmkirli, Aşıq Ələsgər və Hüseyin Bozalqanlı üslüyü Azərbaycan aşıq sənətinin unutulmaz üslüyüdür. Bu il Aşıq Hüseyin Şəmkirlinin yubileyidir. Aşıq Hüseyin Şəmkirli doğrudan da